hadisə günü 10 iyulda 20 hardasa 9-a 1 10 12 dəqiqə işləmişdi. Biz gəldik meydan mərkəzinə. Biz dairəvi hərəkətdə idik avtomobillə. İlqar müəllim efirlə çıxdı. Bizi çağırdı meydan mərkəzinə, yaxınlaşdı meydan mərkəzinə. Hardasa meydan mərkəzinə 12 dəqiqə, 13 dəqiqə işləmişdi. Biz maşından düşdük, yaxınlaşdıq meydana. Fontan tərəfdə də, fəvvarə tərəfdə icra hakimiyyətinin üzbəüz duranda sol cinahı tərəfində bir nəfər idi. O qılıncı çıxartdı, başladı qışqırmağa ki, Allahu Əkbər, böyük bir qılıncı idi. Hardasa da olardıdan bir 50-60 santı uzunluğunda bəlkə də indi. Mən, çünki o məsafə, hardasa da mənlə onun arasındakı məsafə bir 70-80 metr olardı. Və cümdü Nizami rayon polis dairəsinin rəis müavininə tərəf, Səməd müəllimə tərəf. Onu vurduğunu gördük və bir növ pərakəndəlik yarandı. Çünki obisilər də başladılar hücuma keçməyə. Sonra onu vurandan sonra biz üçün müdaxilə eləmək istəyirdik. Yaxınlaşmaq istəyirdik. Sonra İlqar müəllimə tərəf yönəldi. İlqar müəllimə tərəf yönələndə mən özümü qabağa verirdim ki, ona şey eləməyə. Gördüm ki, onu vurandan sonra üstümə tərəf gəlir. Amma o mənə çatana qədər mənlə onun arasında bir iki nəfər var idi ki, onlar mənlə yəni əlbəyaxa çıxırlar. Orada mənim əlimdə şey vardı. Biri qara koftadaydı, saqqallı. Buradan da belə bar setka var idi bölündə. Onunla mən süpürləşdim, onu mən zərbə vurdum. Bilirəm ki, onu mən vurdum. İkincisini də cümbü daha şey eləyəndə mənə kimsə təpik dəydi. Təpik deyən mən elə bil gördüm ki, o birisi də yenə həmin o qılınç deyək də belə ondan üstümə gəlirdi. Mən çöndüm ki, şey eləyəm, mənə təpik deyəndə mən yıxıldım. Yıxıldım, prosto özümü itirmədim. Yıxılanda gördüm bunlar bir tərəfdən, bu məni vurmaq istəyəndə mən ayağımdan ondan başladım belə deyək də, ayağımdan ondan müdaxilə eləmək üçün onu özümü qoruyan fasıl kimi. Özüm şey eləyən. Ondan sonra bizim polis əməkdaşı, postpatrul xidmətində mənim tabeliyimdə olan polis serjantı yaxınlaşdı, onu vurdu bir növə. Onu elə bil məndən aralayan kimi oldu. Adı familiyası necə idi o? Polis serjantı Əkbərov Tural. Bizə postpatrul taborundadır. O onu vurandan sonra onu gördüm ki, mən ayağımda istilik hiss elədim, sağ ayağım bu nahiyyəsində istilik hiss elədim, gördüm nəsdə isti gəldi, amma isti elə təsir eləmirdi. Əlimi buradan tutdum, ağrı elə çox elə bildirmirdi ağrı. Mənə çıxartdılar oradan, mərkəzdən mən sürütlədilər, çıxartdılar. Çıxardanda, bilirəm ki, üç nəfər qucağını aldılar, bir ağ rəng. Xarici maşın idi, mindirdilər mənə maşına. Əlimdən də tutmuşdum, ayağımın üstündən, yaramın üstündən tutmuşdum. Mülkü paltardaydı, iki nəfər idi. Sağ tərəfdə, sərnişin tərəfdə oturan adam, yoldaş, şalvarın kəmərini çıxartdı, ayağımı bağladı ki, qan itirməyəm. Çünki mən əlimi səkəndə gördüm, bütün əlimin içi qan idi. Qan itirməyəm. Əlimi sıxdı, bəkədə verməyəm bu balinəsiyə. Balinəsiyə gətirəndən sonra özləri deyilə, öz qucaqlarında mənə düşürtdülər, xərəyə mindirdilər, təkərəkli xərəyə. Birbaşa reanimasiya. Reanimasiya otağına girəndə mənə uzatdılar kravatı. Sağ cinahımda həkim briqadası İlqar müəllimi gətirmişdilər. Məndən 1-2 dəqiqə zad qabaq onu gətirmişdilər. İlqar müəllimin üzərində, yəni onun həyatda qalması üçün, belə deyək də, mücadilə aparırdılar. Ürəyini masaj ediblər, ürəyini. Hə, sünin şeylə, bir də belə ağzına doğru keçir, balon kimi elə ona hava verirdilər. Mən qaldım burada, mənə həkim, mehman doktor, Allah ona razı olsun. O yaxınlaşdı, baxdı, mənim paltarımı mənim əynimdən çıxartdılar ki, yaranı şey eləmək üçün. Paltarlarımı və bədənimi baxış keçirdilər ki, ayağımdan başqa-başqa yerdə də yəni, haradasa da bir yara yeri zadımı, zərbədən aldım, yara yeri varmı? Bir qolumdaydı, dirsəklərimdə, barmağımdaydı və əyağımdaydı. Əlinizə deyəsən, vurduğunuz zərbədən? Hə, onu mən zərbə ilə vuranda, çünki əlimdə həm də ratsa var idi deyən, ona görə vuranda elə bir səmtsiz onu vuranda bu hissədən almışdım.
Sonra mən elə bil bir briqadada mənə tərəf şeyləndə dedilər bunun yarası bu digərlərinə baxanda yüngül olduğu üçün şeydim bu vaxtda gördük içəri Səməd müəllimi daxil elədilər, gətirdilər xərəkdə. Səməd müəllimi də mən o da ağır yaralı vəziyyətdə idi. Bəli, onun İlqar müəllim də burada bu hissədə sol nahiyədə qanın içində idi. Mən gördüm üzərindən şeydi, ürəyini masaj eləyirdilər. Səməd müəllimdə də görəndə, çünki mən sağ belə baxanda sağa İlqar müəllim idi, belə perpendikulyar baxanda Səməd müəllimi görürdüm. Ucu baxanda gördüm Səməd müəllimdə də bütün alqanın içindədir, ürək nahiyəsindən. Döyüşüsüz. Buna qədər daxili qoşunlar məktəbi keçmisiniz və belə bir terrorun hədəf olmuşuz. Qorxdunuz yoxsa daha qətiyyətli oldunuz bundan sonra? Yox, qorxu deməzdim. Yox, sadəcə olaraq belə bir söz vardı. Deyək ki, o affekt dərəcə bir şok bir dərəcə ya şok bir şey yaşadım, amma qorxu yox idi mənim. Yəni terrorçulara demək nəyinsə var burada? Yəni onlar, belə deyək də, ayaq açacaqlar, amma yeriyənməyəcəklər. Bundan qısalarını qıracaq, dibindən qıracaq.